Türkçe ordusu 3 erbitsinin şehit olduğu Şanlıurfa'nın Aksakale bölgesinde 44 terörçünü zərərsizləşdirib. Unikal haber verir ki, bunu Türkiye'nin Milli Müdafiye Naziri Hulusi Akar bildirib. Nazirin sözlerine göre, Aksakale'deki terör hücumundan sonra bölgede geçirilen antiterör ameliyatı neticesinde 44 silahlı məhv edilib. Terörçülerin her hücumuna cevap veriləcəyinə ve onların məsuliyyete cəlb olunacağına heç kim şübhə etməsin. Qeyd edək ki, yanvarın 11-də Aksakale'de terör hücumu nəticəsində Türkiye'nin 3 hərbiçisi şəhid olub.